Bugün Machine Learning Operations'ın niyə production'da bu qədər vacib olduğundan danışacağıq. Birincisi, Machine Learning Operations nədir? Machine Learning Operations, Machine Learning Engineering'in bir alt sahəsidir. Bu, deploy elədiyimiz modellərin, monitoringin, validasiyasının, testinginin və qorunmasının sürətli şəkildə və böyük miqyaslarda aparılması üçün tətbiq olunan bir proqramlaşdırma sahəsidir. Niyə Machine Learning Operations'ı şirkətlər istifadə etməlidir? Əsas bundan danışacağıq. Birincisi, bütün prosesləri daha sürətli eləmək üçün. Nəyə görə? Çünki Machine Learning Deployment prosesi tipik Software Engineering'dəki qədər rahat baş vermir. Çünki bizim yaratdığımız modellərin həcmi böyük ola bilər, daha çox resurs tələb eləyə bilər. Monitoringində daha diqqətli olmalıyıq. Çünki bizim modellərin etdiyi hər hansısa bir səhv şirkətə hansısa bir ciddi maliyyə zərbəsi vura bilər. Buna görə də bu prosesləri ciddi şəkildə monitoring eləmək lazımdır. Bundan əlavə, modelin verdiyi outputlardan yeni nəticələr çıxartmaq üçün və modeli hər dəfə manual şəkildə train etməmək, avtomatik şəkildə train etmək üçün MLOps toollarından istifadə edə bilərik. Monitoring üçün MLflow, Kubeflow, TensorFlow-un öz toolları kimi texnologiyalardan istifadə edə bilərik. Deployment üçün isə Docker, Kubernetes, bu kimi Jenkins kimi texnologiyalardan istifadə edə bilərik. Bu deployment prosesi də özlüyündə əsas 3 yerdən ibarətdir. Məsələn, əgər software engineering-də 2 hissədən ibarətdirsə, CI və CD, machine learning engineering-də MLOps-da 3 hissədən ibarətdir. CI, CD və CT. CI bizim bildiyimiz continuous integration-dır, CD continuous deployment-dır, CT isə continuous training-dir. Bu CI, CD şirkətdən şirkətə olaraq dəyişir, hansı texnologiya istifadə etdiklərindən. CT isə əksər vaxtlar bu Airflow ola bilər və yaxud da ki, custom yazılmış bir script ola bilər və yaxud da Databricks ola bilər. Müxtəlif texnologiyalardan istifadə edə bilərlər. Bu, şirkətin və biznesin hansı texnologiyadan istifadə etməyindən asılı olaraq dəyişir.